أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Çekidə və ölçüdə aldadanların vay halına. O kəslərin ki, cəmaatdan bir şey aldıqda onu tam almaq istəyərlər. Onlar üçün bir şey ölçdükdə və ya çəkdikdə onu ziyana salarlar. Onlar dirildiləcəklərini fikirləşmirlərmi? Həm də əzəmətli bir gündə. O gündə ki, insanlar aləmlərin Rəbbinin qarşısında dayanacaqlar. Xeyr, həqiqətən günahkarların kitabı siccindədir. Sən hardan biləsən ki, siccin nədir? O, yazılı bir kitabdır. O gün haqqı yalan hesab edənlərin vay halına. O kəslərin ki, haqqı hesab gününü yalan hesab edirlər. Amma bunu həddini aşan günahkardan başqa heç kəs yalan hesab etməz. Ayələrimiz ona oxunduğu zaman bu keçmişdəkilərin uydurduğu əfsanələrdir deyir. Xeyr, onların qəlbini qazandıqları günahlar bürümüşdür. Xeyr, həmin gün onlarla Rəbbi arasına pərdə çəkiləcək. Sonra onlar cəhənnəmə girəcəklər və onlara deyiləcək. Budur sizin yalan hesab etdiyiniz cəhənnəm. Xeyr, həqiqətən itaətkarların kitabı İlliyyundadır. Sən hardan biləsən ki, İlliyyun nədir? O elə bir yazılı kitabdır ki, onu yalnız Allaha yaxın olanlar görürlər. Həqiqətən itayətkarlar nemətlər içində olacaqlar. Onlar taxtlar üstündə seyrə dalacaqlar. Sən onların çöhrəsində səadət parlaqlığı görəcəksən. Onlara möhürlü şərabdan içirdiləcəkdir. Onun möhürü müşküdür. Qoy çalışanlar onun üçün səy göstərsinlər. Onun qaçışığı isə təsnim bulağındandır. O təsnim elə bir bulaqdır ki, ondan Allaha yaxın olanlar içərlər. Doğrudan da günah edənlər iman gətirənlərə gülürdülər. Onların yanından keçdikdə bir-birinə qaş göz edirdilər. Öz ailələrinin yanına fərəhlə qayıdırdılar. Möminləri gördükdə isə deyirdilər: Həqiqətən bunlar azmışlardır. Halbuki bu günahkarlar onlara gözətçi qoyulmamışdılar. Bu gün məhz iman gətirənlər kafirlərə güləcəklər. Onlar taxtlar üstündə ətrafa baxacaqlar. Kafirlər törətdiklərinin cəzasını aldılarmı?